Mayın 3-də Rusiyanın Tver vilayətinin Staraya Konstantinovka qəsəbəsində baş verən yanğın nəticəsində parklama yerində 38 yük avtomobili yanıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Yanğın nəticəsində insan tələfatı olmayıb, lakin avtomobillərin çoxu tamamilə yanıb. Yanğının müxtəlif səbəbləri, o cümlədən qəsdən yandırılması versiyası nəzərdən keçirilir. Xatırladaq ki, son günlər Rusiyanın müxtəlif regionlarında yanğınlar baş verir. Hadisə şahidlərindən biri yanğını videoya çəkib. Görüntüləri sizlərə təqdim edirik.